Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Proseslerin tahlili gösterir ki, Azerbaycan-İran münasibetlerinin gerginleşmesi fonunda İran geriye adım atmak niyetinde değil. Bugün esas hedef ve niyet müxtelif yollarla Azerbaycan'a təzyiqləri artırmak, Azerbaycan'ın mövqeyinin dəyişilməsinə nail olmaqdır. Oxu24.com xəbər verir ki, bu sözleri deputat Ceyhun Məmmədov qeyd edib. Onun sözlərinə görə, təxribat məqsədilə İran bir neçə istiqamətdə ciddi iş aparır. Ceyhun Məmmədov daha çox din və təhlükəsizliklə bağlı məsələlərə diqqət çəkib. Bugün İran-Azərbaycanda dini fəaliyyət sahəsində cəryan edən proseslərə təsir imkanlarını daha da gücləndirmək üçün bütün potensialını ortaya koyup, evvel de qeyd etmişdik ki, Hacı Şahinin bir sıra məsələlərdə Azərbaycan hökumətinin mövqeyini dəstəkləməsi, səfirliyə təşkil olunan hücumu pisləməsi İran rəsmi dairələrində çox ciddi qıcıq doğururdu. İranın yanaşması belə idi ki, Hacı Şahin bu mövqeyi Azərbaycan şiələrinin dövlətə qarşı vahid mövqeydən çıxış etməsinə mani olur. Ona görə tez-tez Hacı Şahin bir sıra dini qrupların hədəfinə çevrilərək xəyanətdə və hakimiyyətə işləməkdə günahlandırılırdı. Bu təbliğat ona qarşı psixoloji təzyiqlər son illər davamlı xarakter almışdır. Bugün İran yenidən Hacı Şahinin dünyasının dəyişməsindən istifadə edərək Azərbaycan şiələrinin hakimiyyət əleyhinə vahid mövqi nümayiş etdirilməsinə nail olmaq üçün bütün gücünü və potensialını ortaya qoyub. Yeni tesis isə belədir. Bütün ixtilaflar kənara qoyulmalı, Azərbaycan dövlətinə qarşı müqavimət gücləndirilməlidir. Burada həm də yeni taktikalardan istifadə olunur. Əvvəlki dövrlərdə Hacı Şahin sərt tənqid edən qruplar indi yeni yanaşma nümayiş etdirirlər. Onu da qeyd etmək lazımdır ki, buna paralel olaraq İran-Azərbaycanla bağlı hədəflərinə nail olmaq üçün bir neçə istiqamətdə də ciddi iş aparır. Yeni planlardan biri də daxildə sabitliyi pozmaq və Azərbaycanın güclənməsinin qarşısını almaq üçün müxtəlif yerlərdə ardıcıl terror hadisələri törətməkdədir. İran uzun illər ərzində ölkə ərazisində çoxlu minalar bastırılıb. Bu prosesə hüquq mühafizə orqanlarımız çox ciddi hazır olmalıdır. Peşəkar səviyyədə bütün potensial təhlükə mənbələri ən qısa müddətdə müəyyənləşdirilərək zərərsizləşdirilməlidir.